Göründüyü kimi biz tarixə baxdıqda insanların ibtidaidən aliyə doğru inkişaf etdiyini görürük. Və biz arxeoloji qazıntılara, qədim mətnlərə də baxdıqda insanların da tanrılarının sanki ibtidaidən aliyə doğru təkamül etdiyini görürük. Və elə bu səbəbdən də tədqiqatçılar qeyd edir ki, insanlar özlərinə bənzər tanrılar yaradı. Yəni, dolayısıyla tanrı bir insan məhsuludur. Necə ki, ilk insanlar ana tanrıçıya inanmışdı, daha sonra onlarla yüzlərlə tanrıya inanmışdı. Biz səmavi dinə baxdıqda burada da bir tanrının olduğunu və ona tabi olan mələklərin olduğunu görürük. Biz zərdüşlüyə baxdıqda burada xeyr və şər Allahının savaşdığını görürük. Biz səmavi dinə də baxdıqda burada bir iblisin, bir şeytanın olduğunu görürük. Doğrudur, burada şeytan birbaşa Allahla savaşmır. Lakin insan həmin o iblislə, şeytanla savaşır. Və səmavi dinlərin, yəni Tövratın, İncilin, Quranın, Allahının mələkləri var. Və tədqiqatçılar iddia edir ki, demək ki, zamanla ana tanrıçada ataerkil dönəmdə tanrılar kişiləşmişdi, erkəkləşmişdi və daha sonra insanlar bir hökmdar ətrafında toplaşdığına görə fərqli-fərqli tanrılar da bir üst tanrının ətrafında birləşdirilmişdi və daha sonraki dönəmdə, yəni Yahudiliyin başlaması ilə isə o daha mücərrəd tanrıya keçmişdi. Lakin bununla belə o antropoformik izlərdən tamamilə xali deyil. O yiyir, güləşir, qəzəblənir, buludun üstündədir və ya Tövratda qeyd edir ki, Yahvə dünyanı 6 gündə yaratdı və 7-ci gün istirahət etdi. Demək ki, Tövratın tanrısı yorulur. Və elə bu səbəbdən də tədqiqatçılar qeyd edir ki, demək ki, tanrılar ibtidaidən aliyə doğru təkamül etdirilmişdi. Bunu kim təkamül etdirmişdi? Təbii ki, insanlar. Və tədqiqatçılar düşünür ki, əgər bir tanrı əzəlidirsə, o təkamül etməməlidir. Lakin bir tanrını əgər insan yaradıbsa, o tanrı insanın təfəkkürünə uyğun təcəssüm edir. İnsanın təfəkkürü artdıqca, təkamül etdikcə, onun tanrısı da təkamül etmişdir. Və əslində, ilk baxışdan onlar haqlıdır. Əslində, necə ki, zərdüşlükdə xeyirlə şər savaşır, tarix boyu da iki zid qülb bu barədə savaşmışdı, mübarizə aparmışdı, mübahisə və müzakirələr aparmışdı.